Xoş gördük. BBC News Azərbaycanca 9 fevral erkən parlament seçkisi ərəfəsində debatlarına davam edir. Hazırda studiyamızda bizim qonaqlarımız var və vətəndaş cəmiyyətinin təmsilçilərini dəvət etmişik. Əl-Məmməd Nuriyev və Əl-Əsgər Məmmədlə. Təşəkkür edirəm hər ikinizə gəldiyiniz üçün. Minnətdarıq. Və bizi izləyənlərə çox sağ olun. Bizi izləyənlərə isə xatırlatmaq istəyirəm ki, canlı efirdə olduğumuz üçün suallarınızı, şərhlərinizi yaza bilərsiniz. Onlara qonaqlarımızdan, müsahiblərimizdən cavab almağa çalışacaq. Erkən parlament seçki ərəfəsində vətəndaş cəmiyyətinin statusu nədir və bu proseslərdə, proseslərin müşahidəsində, qiymətləndirməsində nə dərəcədə aktiv rol oynaya bilir? Təşəkkürlər. Mən də hər bir bizi dinləyənləri, izləyənləri salamlayıram və sizə də təşəkkür edirəm dəvət etdiyiniz üçün. Vətəndaş cəmiyyətinin rolu hər zaman əslində dəyişməzdir. İctimai nəzarət funksiyası dəyişmir. Çünki hansı prosesual olsun, yaxud da hüquqdan doğan bir mərasim olsun, tədbir olsun, vətəndaş cəmiyyəti hər zaman orada yerini alır, o yeri o formada alır ki, orada daha çox nəzarət edir. Təbii ki, bu nəzarətin müxtəlif formaları ola bilir. Bu, ictimai nəzarətin formaları monitoring şəklində ola bilir, yaxud da expo şəklində ola bilir. Amma vətəndaş cəmiyyəti institutları seçkidə tərəf deyil, iştirakçı da deyil. Zaten qanunverici onlara bu imkanı da verməyib ki, o hansısa namizədin lehinə, əleyinə təbliğat aparsın, hansısa siyasi partiyanın təbliğatı ilə məşğul olsun. Amma ümumi prosesual məsələnin, yəni seçki prosesinin qanunvericinin tələbinə uyğun olub keçirilmədiyini, demokratik dəyərlər aspektindən deyək ki, demokratiyanın təməl prinsipi olan balans, ondan sonra ifadə azadlığı, pluralizm, şəffaflıq elementləri nə qədər qorunub-qorunmuyub. Bu aspektdən hansısa formada ya hissə-hissə, ya bir bütün dediyim kimi öz funksiyasını icra edərək kənardan müşahidəsi kimi iştirak edir. Ən çox, daha çox məsələ, mən belə başa düşürəm ki, indiki halda müşahidəçi statusu da eləyə bilir seçki günü. Seçki günündən öncəki dönəmlərdə əgər kimsə sistemli şəkildə monitorinqlər apara bilirsə, onun nəticələrini aparıb elan edə bilər, hesabatlar hazırlaya bilirlərsə hesabat. Kimsə daha öncədən Mərkəz Seçki Komissiyası ilə koordinasiyalı şəkildə əgər ondan icazə alıbsa, exit-poll prosesində iştirak edə bilir. Vətəndaş cəmiyyətinin yəni burada rolu təbii ki çərçivəlidir. Və bu qanunda müəyyən olunan çərçivədə iştirak edə bilir prosesin kənarında müşahidəsi statusunda. Əsgər bəy fikirlərinə razıyam, əlbəttə ki, seçki məcəlləsi vətəndaş cəmiyyət təşkilatlarında seçki prosesində bütövlükdə iştirakı ilə bağlı qaydaları müəyyənləşdirmişdir. Hansı formatda, necə? İlk növbədə əlbəttə ki, müşahidə aparılması məsələsidir. İstənilən vətəndaş cəmiyyəti müşahidə prosesində iştirak edə bilər, seçkinin əvvəldən sonuna qədər. Hər hansı bir burada qanunverici bu bir vəzifə olaraq qoyur seçki administrasiya üzərində. Eyni zamanda expo-nun aparılması ilə bağlı məsələ, əlbəttə ki, burada akkreditasiyadan keçmək məsələsi var, bu məsələdir. Həmçinin sorğular aparılması ilə bağlı məsələ, amma bununla bağlı sorğuların bütün nəticələri gərək təqdim etsin Mərkəzi Seçki Komissiyasına, necədir bütün bu üsul metodları ilə bağlı məsələlər, çünki əgər bu iştirak edirsə və bütün prosesi iştirak edə bilər, hansı, hətta seçki şikayətlərinə baxılması mərhələsində iştirak edə bilər müşahidəçi kimi. Bununla bağlı onu bir, belə deyək ki, ona bunu qadağan edən bir norma yoxdur. Əgər bütövlükdə seçki prosesini yer edirəm, monitoringi apara bilər, həni bütöv, namizəd seçki günündən, hətta seçki ərəfəsindən ta səs verməkin yekunlarına qədər olan bütün proseslərdə iştirak etmək var. Amma burada bir məsələ var. Bizim qanunvericilik hansı vətəndaş cəmiyyətinin proseslərdə iştirak edilməlidir? Əgər xaricdə maliyyələşdirmə ilə bağlı müəyyən məhdudiyyət var, 30% səhv etmirəm, Əsgər müəllim, bu 30%-dən artıqdırsa maliyyələşdirmə, bu zaman həmin vətəndaş cəmiyyəti qurumları seçki prosesində müşahidəçi kimi iştirak edə bilməz. Yəni belə bir norma vardır qanunvericilikdə. Və mən şahidələrimə görə də Azərbaycanda indiyə qədər, yəni bugün seçki müşahidəçiliyi ilə bağlı kimsə müşahidəçiliyi qeydə alınmaması ilə bağlı hər hansı bir problem olmayıb bildiyim qədər. Çünki həm mərkəzi seçki, bütün milli səviyyədə müşahidə apara bilər, dairə səviyyəsində müşahidə apara bilər, məntəqə səviyyəsində müşahidə apara bilər. Hər bir üçün burada hər hansı bir problem. Hətta deyəsən bir statistika da var. Səhv etmirəmsə 1200-dən artıq
artıq vətəndaş cəmiyyəti nümayəndələri seçkin müşahidə edir. Müstəqil müşahidəçilər biraz daha çoxdur, 17 min deyirdilər. İndi beynəlxalq müşahidəçilər də var. Bu müşahidəçinin ikincisi var da. Burada həm beynəlxalq müşahidəçilərin iştirak məsələsi var, həm də yerli müşahidəçilər. Yerli müşahidəçilər qismində də əlbəttə ki, qeyri-hökumət təşkilatları vətəndaş cəmiyyəti nümayəndələri iştirak edə bilər. Hətta vətəndaş cəmiyyətini biz medianı daxil edirik, onlar da istənilən vaxt. Hətta media üçün biraz da vəziyyət asanlaşıb, onlar hətta seçim günündə əvvəllər akreditasiya vardı, indi akreditasiya da yoxdur. Prosesdə iştirak etmək. Əlamət bəyin bir maraqlı bir məsələ, bir ifadə işlətdi. O çox vacibdir. Biraz situasiya 2015-dən fərqli olduğu üçün mən ona toxunmalı istəyirəm. Daha öncə, bəli, seçkilərdə vətəndaş cəmiyyətinin üstü həm də seçki şikayətlərinin izlənməsi prosesində və hətta yeri gələndə hüquqi yardım aspektindən kömək edə bilirdilər. Amma 2018-ci il yanvar ayına etibarən birisi nümayəndəli institutu daraldıldı və sadəcə qohumların təmsilçiliyi saxlandı. Bir də hüquq şəxslərdəki hüquqşünas ixtisası və ya işçi olanların. Bunun xaricində qeydlərin kimisə təmsil etməsi və kiminsə şikayətlərini ümumiləşdirərək, deyək ki, hüquqşünaslar cəlb edərək prosesdə hüquqi yardım göstərməsi imkanı məhdudlaşdı. Bunun səbəbi seçki qanunvericiliyi deyil. Bunun səbəbi mülki nümayəndəlik institutunun deməli mülki prosessual və inzibati prosessual məcəlləyə gələn dəyişikliklər. Bu deməkdir ki, o qeyri-hökumət təşkilatları haqqında qanuna edilən dəyişiklik. Yox, yox, bu başqa şey. Daha sonra bu sadəcə vəkillərin vasitəsilə təmsil olunma önə çıxdı. Və nümayəndə daha öncə, məsələn, qeydlər bizdə vardı, məsələn, Hafiz müəllim də məşğul olurdu bundan, uzun müddət bir yəni tanıdığım, ixtisaslaşmış şərtlərdə. Vəkilliklərdən burada, bağlı nümayəndəliyin ləğvini deyirsiniz. Burada bir başqa bir şey var, amma bəlkə müəllim dedi, burada başqa bir məsələ olunur. Amma o demək deyil ki, qeyri-hökumət təşkilatı hansısa bir vəkillə müqavilə imzalayıb, o pozuntu ilə bağlı o proseslərdə iştirak edə bilmək. Yəni, işçi kimi götürsünlər. Bəli, işçi kimi götürsünlər. Onlar bağlı eləyə bilər. Yəni, onunla bağlı da problem var. Hətta özünün hüququ pozulursa, onun özünün hüquqşünası o prosesdə iştirak edə bilər. Deməli, mən bunu soruşmaq istəyirəm ki, hələ ki seçkidə həm namizədlərin qeydə alınma prosesi ilə bağlı bəzi şikayətlər var idi. Biz bunu sosial mediada ayrı-ayrı namizədlərdə oxuyuruq. Yaxud da seçki prosesində bəziləri müəyyən narazılıq iddialarla çıxış edirlər. Bu prosesləri monitoringini aparan, ondan sonra bunu ümumiləşdirib cəmiyyətə təqdim edəcək məsələsində vətəndaş cəmiyyəti nə qədər fəaldır? Mən bax bunu soruşmaq istəyirəm. Çünki əvvəlki seçkilər təcrübəsinə istinadən mən söyləyirəm ki, əvvəlki təcrübələrdə qeyri-hökumət təşkilatları paralel olaraq öz müşahidələrini vaxtaşırı bölüşürdülər. Seçki necə gedir, hansı problemlərlə üzləşir namizədlər ümumi və təbii ki, Mərkəz Seçki Komissiyasında buna müvafiq cavablar olurdu. Bugün o mənzərə necədir? Mən təbii ki, İndəl Məhmət müəllimin də yəqin ki, bundan bağlı fikirləri var. Mən sadəcə öz müşahidələrimi deyim. 2014-cü ildən sonraki o 2013-də qanunvericilik dəyişdi, 2014-dən sonra da praktikada da müəyyən dəyişikliklər baş verdi vətəndaş cəmiyyətinin üzvlərinə bağlı. Sözsüz ki, vətəndaş cəmiyyəti Azərbaycanda 2010-cu ilə qədər, 2013-cü ilə qədər xeyli güclüydü və ixtisaslaşmışdı. O çox önəmlidir. Məsələn, şəffaflıqla məşğul olan qurumlar vardı, media ilə məşğul olan qurumlar vardı, seçki institutu ilə məşğul olan qurumlar vardı. Ondan sonra sosial problemlərlə, əlillərlə bağlı filan indi də var əslində. Amma sadəcə indi funksionallıq çox zəifdir. Nədən? Çünki maliyyə mənbələri məhdudlaşır. Xüsusən bu qanunvericiliyə gətirilən məhdudiyyətlər sonradan düzdür. Dedilər yumuşaldacılıq, amma hansısa bir dəyişiklik baş vermədi. Yəni bir mənalı olaraq donorların ölkədə yerləşməsi, ondan sonra qeydiyyata alınması və s. ilə bağlı bir yumuşalma olmadı. Bu da nəticə etibarilə, məsələn, mən 2013-cü il Dövlət Statistika Komitəsinin məlumatında 89 milyon manat vəsait, 89 milyon dollara dənk gələn 68 milyon manat vəsait qeydlər cəlb eləmişdi yerli və xarici mənbədən. Bunun da üçdə biri xarici mənbədir. Amma məsələn, 2019-cu ilin hesabatında baxsaq biz, sadəcə rəsmi şəkildə dövlət kütləvi informasiya vasitələrinə dəstək və qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının verdiyi layihələr, bir də istisnai olaraq bəzi nazirliklərin verdikləri var. Amma belə kütləvi şəkildə məsələn 30 milyon dollarlıq ya da 20 milyon dollarlıq xaricdən gələn mənbələr görünmür. Onlar çox cüzi şəkildə bir hissəsi UNDP vasitəsilə, BMT-nin strukturları vasitəsilə dolaylı olaraq yarı servis kontrakt gəlir.
Bir hissəsi USAID-in vəsaiti, yəni hansısa bilmirəm, dolaylı kanallarla servis kontrakt kimi gəlir. Amma belə Ədliyyə Nazirində qeydiyyatdan keçmiş siyahıya baxsanız, sonuncu 2013-dür. Mən son bura gəlmədən öncə də bir kontrol elədim. 2013-dən sonra grant qeydiyyatı siyahısı yoxdur. Yəni, ola bilər onlarda nəsə var, amma yəni açıqlanmış, cəmiyyətlə paylaşılan yoxdur. Bu saytə girsəniz, özünüz də bunu müşahidə edərsiniz. Hə, burada problem nə çıxır qarşımıza? Bu, o çıxır ki, bugün siz dediyiniz funksiyanı yerinə yetirən yoxdur mu? Var. Məsələn, bu yaxınlarda Demokrat Təşəbbüsünün üstünün bir hesabatı açıqlandı. Səfir Anamsə Seçkilərin Monitoringi və Tədrisi Mərkəzi hansısa bir hesabatı açıqladı. Bu, ATƏT-in hesabatından başqa yerli qurumlar olaraq. Və bunlar müəyyən mənada yenə müşahidə aparır. Amma bu nə qədər daha geniş bir taban əhatə edir, nə qədər geniş, belə deyək də, biri var ki, məsələn, 100 dairənin 50-sində, 125 dairənin 75-ində bu prosesi aparasan, biri var 15-ində aparasan. 15-indəki nəticəni ümumiyyə eləyəndəki nəticə ilə 75-i ümumiyyə gətirdiyindəki o dəqiqlik təbii ki, burada oynayacaqdır, üst-üstə düşməyə biləcək. Doğrudan da 2013-2014-cü ildə qrant haqqında qanun dəyişikliklər baş verdi, eyni zamanda qeyri-hökumət təşkilatı fondlar haqqında qanun dəyişikliklər baş verdi. Dəyişikliklərin səbəbləri haqqında çox danışmışıq, çox deyilir burada şəffaflıqla bağlı, digər məsələlərlə bağlı problemlər hər halda bəyan edirdi, bununla bağlı idi. Bu, istər-istəməz xarici mənbələr çıxışla bağlı bir məhdudiyyət yaratdı bundan. Amma bu günləri bir əks proses getməkdədir. Amma əks prosesin getməsini daha da dərinləşdirməsinə ehtiyac vardır. Əks proses dediyinizdə daxili hesablarla... Nədir əks proses? Əks proses odur ki, qanun verir, praktik vəziyyətin dəyişməsi baş verir. Praktik vəziyyətin dəyişməsi baş verir. Daha, belə deyək ki, liberallaşma baş verir. Daha yüngül prosedurlarla bağlı məsələlərə keçid baş verir. Amma ən vacib məsələ bəsdə qanun verici dəyişikliklə bağlıdır. Biz bunu da hazırlamışıq. Güman edirəm ki, indi hətta Əsgər bəy də o prosesdə iştirak edirdi. Açıq hökumətlə bağlı yeni fəaliyyət planı çox yaxın vaxtlarda qəbul olunacaq və bütün o vətəndaş cəmiyyətinə bağlı məsələləri biz orada yəqin ki görəcəyik. Çünki bizim bu istəyimizdir, iradəmizdir. Bəli. Amma seçkinlə bağlı. Seçkinlə bağlı əlbəttə müxtəlif dövrlərdə müxtəlif fəallıq baş vermişdir. Yüksək fəallıq da olub, biraz aşağı fəallıq da olub. Bu günlərdə, da ki, mən bilmirəm, mən doğrusu seçkini nə qədər ki özümüz, bizim təşkilat müşahidə eləmir. Ona görə mən buna bağlı təfsilatlı bir söz deyirəm, mən iştirak etmədiyim bir proseslə bağlı deyə bilmirəm. Amma mən oxuduqlarımı deyirəm, oxudum. Da ki, Expo-la bağlı bilir ki, 3 dənə qeyri-hökumət təşkilatının adı səslənir. Onlar Expo prosesində iştirak edirlər, akreditasiyadan keçirlər, xarici təşkilatlarla birgə aparırlar. Bu məsələ vardır. Eyni zamanda bizim Hörmətli Əsgər bəy dediyi təşkilat demokratik şəxslər dəstək. Onu mən hesabatın gördüyüm bununla bağlı. Eyni zamanda başqa, deyəsən, ana Məhməd, onlar da bir məlumat açıqlamışdılar. Yəni, ənənəvi olaraq onsuz da zaman-zaman ilə bu və bir neçə əlavə təşkilatlar da olurdu. Bu, seçkilərin müşahidə prosesində iştirak edirdi, daha bilir. Amma indi bununla bağlı, maliyyələşdirmə ilə bağlı məsələlər, yəqin ki, bu da təsir göstərə bilər. Təsir göstərən amillərdir. Amma bu, o demək deyil ki, Azərbaycan seçki prosesi monitorinqləri gedir. Gedir, monitorinqlərə vəsait də cəlb olunur. Bu vəsaitlər hansı formatda? Grant formasında da bu sualdır. Bu vəsaitlər ola bilsin xidmət müqavilə formasında olub, ola bilsin biraz kooperasiya formasında başqa ölkələrdə qeydiyyatdan keçib bu vasitə cəlb olunur. Yəni, başqa müxtəlif üsullardan istifadə var bununla bağlı. Bu, çünki bu olmasa, onda hesabatlar meydana olmazdı meydanda. Bu var. Bu baxımdan indi bu da bu məsələlər də vardır. Yəni, o ki qaldı qrantların qeydiyyatı ilə bağlı məsələ. Məsələ, burasında qanunverici dəyişikliyi baş verdi. Ona görə qrantların, əvvəllər qrantların qeydiyyatı ilə bağlı məsələ mətbuata açıqlanmalı idi. Amma bundan indiki hallarda bu bir vəzifə olaraq qeydiyyat orqanının üzərinə qoyulmayıb. Bu baxımdan. O yani da kimdir? Özü, bəli, yani bəli. Yani aydın, mən başa düşürəm. Bu, o ki qaldı, başqa bir məsələ onunla bağlıdır ki, ölkə daxil olan qrantlarla bağlı. Əsgər bəyin dediklərinə mən bir sıra məsələdə haqq verirəm, amma Əsgər bəy, bu günlərdə elə bir, mən bilirəm ki, vətəndaş cəmiyyətinin dayanıqlıq indeksi ilə bağlı bir hesabat hazırlandı. Eyni zamanda bu Şərqi Avropa ölkələri yenə də vətəndaş cəmiyyəti ilə bağlıdır, ölçmə meyarları ilə bağlı bir hesabat hazırlandı. Həmin hesabatlarda Ədliyyə Nazirliyi tərəfindən təqdim olunan rəqəmlər var. Ölkəyə daxil olan vətəndaş cəmiyyətinə verilən qrantlarla bağlı.
Və bütövlükdə qrantlardan bağlı və digər həm xidməti müqavilə iyanələr hamısının orada əhatə olundu və çox böyük rəqəm orada görürük. Biz söhbət o rəqəmlərin də, mən o rəqəmlərin də, bir dəqiqə, mən indi icazə verim, o rəqəmlərdə biz də, o rəqəmlərin böyük, heç də az olmayan məbləğ beynəlxalq donorlar tərəfindən ayrılan vəsaitlərlə bağlıdır. Söhbət gedir əlbəttə ki, dövlətin və dövlət o bayaq sayıdısa da var orada, amma eyni zamanda orada mən səhv etmirəm ki, hardasa bir 25-30 milyona yaxın vəsait xarici qrantlardan gələn vəsait, hələ o cür görünür və yaxud da ki, o xidməti müqavilələr vəsait. Bunu bir, yenə edirəm, amma əsas yenə, burada bu məsələ ondan ibarətdir ki, burada deyim, biz qrantlar haqqında qanunu dəyişiklik etməliyik. Biz qeyri hökumət təşkilatlarının dəyişiklikləri biz gözləyirik. Biz bununla bağlı təkliflər vermişik. Bu çox vacibdir. Vətəndaş cəmiyyəti üçün mühitin daha da genişlənməsi ilə bağlı. Və bu proseslərdə iştirak ilə bağlı monitorinqlərin aparılması və s. Burada bu istiqamətdə ixtisaslaşmış qeyri hökumət təşkilatları da var. Onlar müəyyən işlər görürlər, müəyyən nəticələr vardır. Amma təbii ki, daha geniş miqyasda arzu olmandır. Bunun da artıq həm vətəndaş cəmiyyəti təşkilatlarının həm resurslar və digər onun əl çatımlığına bağlı məsələlərlə ona qədər də olan aradan qaldırılsa, tam olaraq aradan qaldırılsa, yəqin ki, biz bilir. Amma bu günləri kiməsə mani olub, desək ki, sən monitoring aparma, bu halla bağlı hər hansı məndə fakt yoxdur, bilmirəm. Ola bilsin ki... Məncə də, yəni elə bir şey, zaten o, mənim sadəcə bir haşiyə çıxaraq, əlbəttə, dövlət qurumları hansı informasiyanı ümumi şəkildə rəqəmləri açıqlasa da, əgər onun mənbəsini göstərmirsə, məsələn, reyestr məlumatını açıqlamama kimi bir davranışda bulunub, sonra deyirsə ki, bu qədər vəsait gəlib, onu göstərməsi manipulyativdir. Çünki normalda mən özüm görə bilmirəmsə, bu qeydiyyatı bu qədər qurumdan gəlib, yaxud da bunu tutalım ki, 80% dövlət qurumundadır, 20% vətəndaş cəmiyyətindədir. İndi mən uzun illərdir, sizdə məndə bu prosesdə iştirak edirik. Məsələn, mən bilirəm, USAID Azərbaycanda 400 milyon dollardan çox bu illər ərzində vəsait ayırıb, 85%-in dövlət qurumlarına ayırıb, 15%-in vətəndaş cəmiyyətinə. Məsələn, Avropa Şurasının 4 layihəsi, layihələri davam edir. Ədliyyə Nazirliyi, Penitensiyar Xidmət, Ədliyyə Akademiyası, Avropa Birliyindən gələn pulu Avropa Şurası. Və bu tərəfdaşların vəkillər kollegiyası, 4-ü, bir də Mətbuat Şurası. 5 qurumdur, Mətbuat Şurası status baxımından ictimai statusu var, amma bunun digərləri qanunla qurulan və ya dövlət icra strukturları. Yəni bunlar vətəndaş cəmiyyətinə gəlir kimi təqdim olunursa, Ədliyyə Nazirliyinə, bu yanlışdır. Dövlətin özü də qrant ala bilir, dövlət qurumlarının qrant alma hüququ var. Və onu qeydiyyatı da alma ilə bağlı ötəli yoxdur. Tam sizdən razıyam. Əgər orada o məsələ, o əgər sizin dediyiniz bir də əgər məsələsi var. Əgər dövlət orqanları tərəfindən alınan qrantlar Ədliyyə Nazirliyinin qeydiyyatından keçsəydi, sizinlə tamam razıyam. Dövlət orqanları tərəfindən alınan qrantlar İqtisadiyyat Nazirliyi tərəfindən qeydiyyatından keçir. Onun Ədliyyə Nazirliyinin heç bir aidiyyatı yoxdur və Ədliyyə Nazirliyinin hesabatlarında deyil. Mən bu çox onunla bağlı daxil olan var. Gəlin özümüzdən çox uzaqlaşmayaq. Parlamentin buraxılma səbəbi ölkədə hakimiyyətin başladığı islahatları davam etdirməyi bacaran bir parlamentə ehtiyacdır. Hər halda hakimiyyət rəsmiləri, mənsubları belə izah ediblər bu prosesi. Mən əvvəlcə soruşmaq istəyirəm. Hakimiyyətin barəsində danışdığı islahatlar vətəndaş cəmiyyətini də əhatə edirmi? Çünki qeyri-hökumət sektoru illərdir ki, zəiflədildiyini bildirir, fəaliyyətinə süni maneələr yaradıldığını bildirir və yaxud danışdığımız qrant haqqında qanun, qeyri-hökumət təşkilatı haqqında qanunlara edilən düzəlişlər vasitəsilə. Buyurun, sizcə. Əslində məntiq, məntiqə sürəkən, məntiq bütövlükdəki islahatlar, istiqamətlər bütün sahələrə aid etməlidir. Həm bütün hakimiyyətin bütün qollarına aid edilir. Necə ki, hakimiyyət qollarından parlament kənarda qalmışdı, belə deyək. Çünki icra qurumunda islahatlar gedir, kadr islahatlarından tutmuş, idarə etmənin təkmilləşdirilməsi, institusional dəyişikliklər və s. və ilə. Eyni zamanda məhkəmə hüquq islahatlarının dərinləşməsi ilə bağlı 3 aprel fərman oldu ölkə başçısı tərəfindən buldu. Və belə qalmışdı ki, onda belə olan halda yaxşı. Bəs hakimiyyətin mühüm bir qanadı, qanunverici hakimiyyəti təşkil edən bir qurumda bu islahatlardan kənarda qalırsa, onda nə baş verir? Onda bilirsiniz, balans pozula bilərdi. O baxımdan burada da növbədən kənar parlament seçkiləri ilə bağlı, parlamentin özünü buraxması ilə bağlı, belə deyək, qərar qəbul etdi parlament çoxluğu, hər halda bunu bu təşəbbüsdən çıxış etdi, Konstitusiya Məhkəməsi ona rəy verdi və nəticədə parlament, artıq ayın 9-da parlament seçkiləri olacaqdır, yəni amma cəmiyyətin mühüm bir dayağı var, cəmiyyətin mühüm bir, belə deyək ki, sütunlarından biri də vətəndaş cəmiyyətidir.
ümumiyyətlə ölkə, bir də bütövlük götürsək bir istənilən cəmiyyəti, o üç ayaq üstədir. Bir tərəfdə dövlət hakimiyyətidir, bir tərəfdə özəl sektordur, bir tərəfdə vətəndaş cəmiyyətidir. Və bunlar arasında, bu üç bucaq arasında nə qədər ahəngdarlıq olacaqsa, harmoniya olacaqsa, inkişafa gəlib çıxacaq. Yox, əgər sahibkarlıqda proses gedir, dövlət orqanlarında gedir, vətəndaş cəmiyyəti yoxdursa, bu istər-istəməz islahatları tam olaraq ifadə edə bilməz. O baxımdan əlbəttə ki, vətəndaş cəmiyyəti islahatlar toxunmalıdır. Burada da müəyyən tendensiyalar vardır. Nədir tendensiyalar? Praktik olaraq bir çox belə deyək ki, vətəndaş cəmiyyətinin bu günləri fəaliyyətində dövlət orqanları ilə əlaqə ilə bağlı məsələ, dövlət orqanlarının iştirakı ilə bağlı məsələ. Televiziyalara yavaş-yavaş açıq başları, belə biz mənim həmkarım Ələsgər bəydən ictimai televiziya dəvət eləməyiblər hələ, amma dostlar da hələ də. Artıq yəni bir çox səslər görürəm burada. Realın uşaqları çıxış edirlər. Sonra Azərbaycanda müstəqil mediyadan olan nümayəndələr ayrıca verilişləri yəni, var. Elçin, elçin çıxmış. Bu bəli, bunlar vətəndaş cəmiyyəti. Bəli, vətəndaş cəmiyyətinə aid. Hələ ki vətəndaş cəmiyyətinə aid. Eyni zamanda orada müxtəlif ekspertlərin dəvət edilməsi və s. belə. Bunlarla bağlı var tendensiyalar. Açılım gedir, proses gedir. Amma bütövlükdə əlbəttə ki biz hesab edirik ki, bayaq söylədiyim kimi yenə onu qayıdırıq ki, vətəndaş cəmiyyəti ilə bağlı qanunverici dəyişikliklər baş verməlidir. Qanunverici dəyişikliklər paketi var. Eyni zamanda yeri gəlmişkən qeyd edim, burada onu demək, mən bilirəm ki, Ədliyyə Nazirliyi tərəfindən də müəyyən təkliflər təqdim olunub. Xüsusilə də bu grantların elektron qeydiyyatı ilə bağlı məsələlərlə əlaqədar, eyni zamanda bildirişlərlə bağlı, elektron qaydada qeydiyyatla bağlı məsələ. Bizim təkliflərimiz daha dərindir. Biz hesab edirik ki, ümumiyyətlə qeyri-hökumət təşkilatları elektron qaydada qeydə alınmalıdır. Biz hesab edirik ki, grantlar elektron qaydada qeydə alınmalıdır. Grantlarla bağlı məsələlər, o grant azdır. Eyni zamanda beynəlxalq təşkilatının Azərbaycanda qeydə alınması ilə bağlı məsələlər ki var, o sazişlərimiz, bunları aradan qaldırmaq lazımdır. Biz hesab edirik ki, istənilən ölkədə olan dolar Azərbaycanda grant vermək hüququnə malik olmalı. Aydın Əmrov bəy, əslində bir sağlam sistem, o islahatları və bu islahatların və bu islahatların aparılması ilə bağlı da bir platforma vardır. Söhbət onlarla gedir. İndi açıq hökumətin təşviqi ilə bağlı milli fəaliyyət planı hazırlanır. Həmin fəaliyyət planı ilə bağlı da beynəlxalq açıq hökumət təşəbbüsü Azərbaycana bir sıra belə deyək tövsiyələr vermişdir. O tövsiyələrdən biri də vətəndaş cəmiyyəti ilə bağlı olan məsələdir. İndi biz bununla bağlı təkliflər hazırlamışıq. Yenə deyirəm, bayaqları sizə danışdığım kimi bu təkliflərin həmin milli fəaliyyət planında olmasını arzulayırıq və onu təqdim etmişik və ümid edirəm ki, çox yaxın vaxtlarda biz bunu görəcəyik. Yəni bu islahatlar sadəcə olaraq keçməsi, belə deyək, vətəndaş cəmiyyətinin kənarda olması mümkün olan bir məsələ deyil. Bu islahatların həm texnologiyasına, həm məzmununa, fəlsəfəsinə zidd ola bilməz. Bir başqa bir məsələ də onun ibarətdir. Azərbaycan Respublikası prezidentinin yenə mən çıxışına istinad etmək istərdim. İctimai nəzarətin gücləndirilməsi. Mən ona toxunacağam. Yox, mən burada bu məqam ictimai nəzarətin gücləndirilməsi o çox zəifdir. Zəifliyi nə ilə bağlıdır? Mən buna toxunacağım. Buyurun Əsgər bəy, təşəkkür edirəm. İslahatlarda siz görürsünüz islahat ifadəsi və onun reallaşması cəmiyyət tərəfindən də dərk olunub, hiss olunacaq olmalıdır. Vətəndaş cəmiyyəti prosesində ən önəmli məqama Əlməmməd bəy toxundu. Qanunvericilikdən başlamalıdır. Çünki qanunvericilik metodlaşdırır bir çox şeyi. Məsələn, donorun rezident olma şərti qanunvericilikdədir. İstəyirsiniz siz onu onlayn edin, offlayn edin. Rezident olma şərti varsa bu adam gəlib, qurum gəlib qeydə alınmayacaq burada. Dolayısıyla pul verməyəcək. Deməli, birinci buradakı kökü dəyişməliyik. Sözsüz ki, əgər islahat var və davam edirsə, bu vətəndaş cəmiyyətini iki formada. Bir, vətəndaş cəmiyyətinin özünü inkişaf elətdirmək. İki, onun gerçək funksiyasına çatdırmaq. Yəni, o ictimai nəzarət funksiyası, hansı ki prezident deyir, məsələn, həm media, həm vətəndaş cəmiyyəti, mediada vətəndaş cəmiyyətinin bir hissəsidir, amma biz vətəndaş cəmiyyətlərində daha çox qeyri-hökumət təşkilatları, ictimai birliklər, fondlar bunun üzərində daha çox dururuq, amma belə baxanda dini birliklər də, universitetlər də vətəndaş cəmiyyətidir. Yəni, bu aspektdən baxanda bizim xüsusən qeyri-hökumət sektorunun çox ciddi axsayan tərəfi var və hələ buna toxunulmayıb, yəni hüquqi aspektdən toxunulmayıb. Pratik olaraq, bəli, məsələn, ictimai televiziya kimisə çağırırsa, əvvələ ictimai televiziya dövlətin idarə etdiyi bir televiziya deyil, qanunla muxtar idarə olunan bir sistemdir. Yəni, eyni zamanda AzTV də çağırır. Amma məsələnin mahiyyəti odur ki, hələ də orada məsələn, mənə də dostlar deyir, qara siyahı var və kimlərsə olmaz. Deməli, ayrıca da o önəmli deyil. Yəni, orada çıxıb biz tutalım, görünməmiz önəmlidir, önəmli olan vətəndaş institusional olaraq ortaya iş qoya bilməsi və onu o göstərər-göstərməz bizim öz imkanlarımız, vətəndaş cəmiyyəti sosial media ilə başqa resurslarla bunu göstərir, bu ayrı məsələdir. Yəni, sözsüz ki, əgər indi sizin sualınızın bir hissəsinə, o parlamentin buraxılma məsələsinə
geldi ki, ona göre ben onunla bağlı da istedim fikrimi qeyd edeyim. Parlament ilkin baxışda doğrudan da çox dinamik işleyen bir parlament. Mən o gün sonuncu stenogramansı ki, Milli Məclisin sayında yerleştirdim. 58 dəqiqə 38 qanun qəbul edən bir parlamenti siz ayaq uydurmur və dəyişməlidir deyirsiniz. Deməli, buradakı məntiq odur ki, bu keçik funksiyasını icra eləməyib, müzakirə eləməyib, yeni təklif verməyib, gələni götürüb. Nəticədə hökumət də bundan narazıdır, çünki qatqısı yoxdur. Mən bunu belə algılayıram. Yoxsa, yəni parlament dirənir, qoymur, heç nə eləmək yox. Parlament ümumiyyətlə işinə qatmır. Nə gəlir, keçir. Yəni parlament mövcuddur, amma eyni zamanda da mövcud deyil kimi görünüşü var. Deməli, bu düzəlməlidir. Amma indi gəlir, baxaq qeydiyyatdan keçən namizədlərin, eyni zamanda hakim siyasi partiyanın təqdim elədiyi namizədlərin, onların 80% qayıdıb oturacaq orada. O zaman bu nə qədər islahat olacaq, bu ayrı bir sualdır. Bu sualı biz seçkidən sonra təbii ki verəcəyik, amma mən indi soruşmaq istəyirəm ki, prezidentin başlattığı, yəni tez-tez öz çıxışlarında istinad etdiyi islahatların içində vətəndaş cəmiyyətinin... Olmasa olmaz şərtlərdəndir, yox, indiki halda mən görmürəm, amma bu olmalıdır. Yəni, bu institut əgər bu gün... Bu məsələdə fikir ayrılığımız olmadı, da olmadı. Yəni, Əl-Məhməd bəy də onu dedi ki, məsələn, qeydlər nəyə görə 100 günə qeyd olunmalıdır? Alınsın 3 gün, eyni komersiyonu quşaq. Asan imzam var, verir məsuliyyət olan Ələskər. Əl-Məhməd bildirdi ki, bizim qanuna dəyişikliklər təkliflərimiz artıq hazırdır. Bəli, o keçən ildən hazırdır. Keçən ildən hazırdır. İyun ayında son vaxtımız idi, 6 ayda keçdi, hələ deyil, heç nə yoxdur. Bunu əvvəlki parlamentin... Onlar vaxt uzadıblar. Bunu əvvəlki parlament seçkiləri üçün. Yəni, şeylə bağlı qanunverici təklifləri filan. Bu təkliflərin əvvəlki parlamentin qəbul etməsinə nə mani olurdu? Bilirsiniz, parlamentin nə mani olur deyəndə biraz belə baxaq da. Bu, istənilən siyasəti hökumət formalaşdırır. Parlament ona uyğun davranar, davranmaz. Çünki hökumətin təmsil edən siyasi çoxluq həm də parlamentdədir. Hökumət, xüsusən mən belə algılayıram, yəni bu mənim dərk etməmdir. Ukrayna hadisələrindən sonra təbii ki, bu Ərəb Baharının falan da təsiri vardı, amma vətəndaş cəmiyyəti institutlarını mümkün qədər kontrolda saxlamaq, sıxmaq və hətta mümkünsə xaricdə maliyyəsini kəsərək daxildə idarə olunub bir hala gətirmək siyasəti oldu. Bu da nəticə itibarilə gəldi, vurdu bu sektoru. Burada düzdür, rəsmi şəkildə Əl-Məhməd bəy deyən o şəffaflıq məsələsini önə çəkdilər ki, bir çox şey şəffaf deyil. Amma bugün şəffafdır mı? Deyil. Yəni, bugün də eyni proseslər gedir, kimlərsə də alır, kimlərsə də iş görür, amma yenə də ortada bu şəffaflıq yoxdur. Yəni, bu proses şəffaflığı gətirdi mi? Xeyir. Bu proses vətəndaş cəmiyyətinin inkişafını geri qoydu mu? Bəli. Onda biz belə yenidən baxmalıyıq siyasətə. 2013-cü ilin şərtləri onu diktə edirdisə, 2020-ci il seçki islahatı, eyni zamanda hökumət islahatı, eyni zamanda kadr islahatı, bunlar hamısı bir arada varsa, o zaman biz burada vətəndaş cəmiyyətə baxışı da yeniləməliyik, mediaya baxışı yeniləməliyik. Bugün 40 televiziya, radio fəaliyyət göstərir Azərbaycanda lisenziyalı. Bunun 24 televiziya, 12 yerli, 12 regionaldır, mərkəzidir. Qalan 16-da radio var. Bunların sadəcə seçki prosesinə bircə dənə kampaniya girib, ictimai yani, rəsmi MSK-ya. Yəni, 39-u kənarda qalıbsa, bu necə ictimai bir proses ola bilər, necə islahatın bir parçası ola bilər ki, əlbəttə, media bu prosesdə təşkil olur. Dövlət cütəsindən maliyyələşdirən təşkilatları, maliyyələşdirən elektron kütləvi informasiya vasitələrinin seçkidə iştirak etməməsi ilə bağlı. Yəni, bu çox belə bir müraciət absurd. Etməməsi bu biraz sual doğuran məsələdir. Yəni, dövlət buna bu imkanlar olmalı idi. Siz deyirsiniz. Mən hesab edirəm ki, əlbəttə seçki məcəlləsinə bir bəzi dəyişikliklər baş verməlidir. Və ayrıca burada çox önəmli bir məsələ açıldı. Deyim də, məsələn, bizim seçki qanunvericiliyimizdə bir siyasi tərəflər var, bir də bir tərəf var. Bir tərəfin komissiyada təmsilçiliyi var. Bəs televiziyada niyə bir tərəfə yer verilməsin? Əgər o doğrudan da bir institusional olaraq düşünürsə, məsələn, mən gələndə baxdım, 1560 deməli namizəd qeydə alınıb. Bunun sadəcə 290-ı partiyalıdır. 1197-si qeyri-partiyalıdır. Bu 1197-nin haqqını yox sayaraq televiziya deyir ki, siyasi partiya 60-dan çox deyil. Bu qanunverici özü çox sakat bir qanunverici. Siz indi hesab edirsiniz ki, yeni, yəni gözləntiniz var mı? Yeni formalaşacaq parlament vətəndaş cəmiyyətinin fəaliyyətini ən azı 2013-dəki vəziyyətə qaytarmaq üçün o, müəyyən dəyişikliklər. Şəxsən mən onu öncədən kehanətdə bulunmaq çox çətin bir şeydir. Bu seçkidən sonra formalaşacaq parlamentin tərkibinə baxdığımız zaman buradan bu çıxar-çıxmaz sualını cavab tapmaq olar. Amma indiki mərhələdə namizədlərin çeşitliyinə baxırsan, içində novator gənclər də var, cəmiyyətdə müəyyən mənada
bir dinamizm gətirməyə çalışanlar da var, köhnələr də var, yəni onlar da istisna deyil. Əgər bu harmoniya bir formada parlamentə daşınsa, parlament nəsə eləyə bilər. Amma bu harmoniyanın bir hissəsi yenə kənarda qalıb, tamamən o köhnə, biraz belə deyək də, o islahatlara dırnaq arası mani olan kateqoriya parlamentə gəlsə, oradan məsələn mən gözləntim olmayacaq. Biz, yenə də mən məntiqə çalışmam istinad dedim ki, əgər hər hansı bir dəyişiklik baş verməyəcəksə, əvvəlki qaydalar davam edəcəksə, onda parlamenti buraxmağa ehtiyac yoxdur. Parlamentin yeni, növədən kənar parlament seçilərinə ehtiyac yoxdur. Parlamentin vitrini də dəyişməlidir. Əlbəttə ki, 64, belə deyək, əvvəlki çağırışdan, əvvəlki 5-ci çağırışdan 64 deputatın namizəd verib, yenidən namizədliyin rəli sürüb. Onların nə qədəsi deputat seçiləcək, seçilməyəcək. Bu barədə əlbəttə mən öncə görəmliyim. 64-ü partiya, bir də partiyası olanlar var. Partiyası olanlar var. nə qədəsi olacaq, nə qədəsi olmayacaq, mən öncə görəmliyim etmək istəməzdim, çünki bu mənim funksiyam deyil. O ki, qaldı parlament istəsə də mühafizəkarlığın, belə deyək də, dırnaq içərisində, mühafizəkarlığın davam üçün bu alınmayacaqdır. Bu mümkün olan bir məsələ deyil. Şərtlər dəyişir, zaman dəyişir. Tələblər tamam fərqli bir tələblərdir. Ona görə də parlamentin mən eyni, belə deyək, inersiyanın əvvəlki qayda işləməsi və özümüz bütövlükdə qanunvericilik təşəbbüsünün əsas subyekti olaraq qanunlarla bağlı təkliflərin olmaması, bu, mən bunu biraz bir qəribə baxaram və eyni zamanda onda bu parlamentin ömrü çox böyük ola bilməz. Doğrudur. Ona görə də bu dəyişiklik zəruridir. Bu, belə deyək, zaman özü bunu dikt edir. Eyni zamanda aparılan islahatlar özü məntiq etibarilə bunu istəyir və prezidentin söylədiyi kimi parlament təşəbbüskar olmalıdır. Hansı təşəbbüs? Bu təşəbbüskarlar da deputatlardan gəlir. Deputatlar bu günləri, dünənə qədər ki parlamentdə deyək, bir çoxları ayrı-ayrı icra hakimiyyətlərinin belə yanında idi, onun başçısının nə deməsindən asılı olaraq həll edilir. Çünki bizra, cənab prezident qeyd etdi ki, bizra başçılar onlar hansısa bir formada belə deyək, təsir eləyirdi, ya müxtəlif formada da belə. Ona görə də onlar da, amma bugün icra, bugün Milli Məclisin deputatı əgər majoritar seçki sistemi seçilir, bu və digər regionu təmsil edir, bu və digər seçki kontingenti təşkil edirsə, təmsil edirsə, elektorat təmsil edirsə, nədən o həmin problemləri parlamentə daşımamalıdır, parlamentin problemin həlli ilə bağlı danışmamalıdır. Əgər bu baş verəcəksə, mən hesab edirəm ki, bu olmalıdır. Amma nə baş verəcəkdir? Bir ildən çoxdur ki, QHT haqqında qanunla dəyişikliklərlə bağlı hazırdır və gözlənilir, mən də tez-tez eşidirəm ki, müəyyən müsbət addımlar atılmalıdır, amma hələ ki bunu yəni görmürük. Bu ərizə, Məhəmməd bəy qeyd elədi, bu həm də hökumətin öhdəliyidir, o proqrama qatılıbdır. Açıq hökumət tərəfdaşlıq proqramı və orada o öhdəliyi yerinə gətirməsə olsun, hökumətin bu bir işi baş tutmayacaq. Mən nəyi soruşmaq istəyirəm? Yəni, siz dediniz ki, 38, yəni 58 dəqiqəyə 38 qanunu qəbul edən parlament, qeyri-hökumət təşkilatı haqqında o dəyişikliklər var ki, onun fəaliyyətini gücləndirəcək, yəni hazırlanmışsınız. O qanun layihəsini qəbul etməyə nə mane olub? Belə çıxır ki, onda hökumət bunu istəmir. Yəni hökumət əslində o parlament bu prosesə təxminən gəlməyə səbəbiyyət verdi. Yəni elə o parlamentdə, parlamentin az təşəbbüslərindən biridir ki, qanunvericilik özü qanunla, biri də bu qanunu qəbul edir. Qanunda dəyişikliklər qəbul edir. Yəni məhdudlaşdırıcı parlament öz təşəbbüsü olur. Mən sizə bir şey deyim. Bu parlament əgər 2016-cı ildə bilirsiniz, referendum nə baş, nəyə görə baş verdi? Bunun çox səbəbləri var. Biri də odur ki, əsas fəlsəfəsində duran məsələlərdə hər halda belə elan olunur. İdarə etmənin daha da təkmilləşdirilməsidir. Əgər hakimiyyətin digər budaqlarında idarə etmənin təkmilləşdirilməsi prosesi baş verirsə, parlament özü də həm daxili intizam qaydı, daxili qaydalar dəyişməlidir. Parlamentdə müzakirə mühüdür. Pluralizm təmin olunmalıdır tam olaraq. Çünki Azərbaycan Respublikasının elan etdiyi prioritetlərdən biridir. Konstitusiya platformasıdır. Həm də eyni zamanda Milli Məclisin aparatının özündə də idarə etmə dəyişməlidir. Biz Milli Məclisə bir statistik bir qurum kimi bax, statik bir qurum kimi bax. Milli Məclis hansı qanunun təsirini öyrəndi? Qanun təsirlərini öyrənmədi. Milli Məclis hansı qanunla bağlı analitik yazıları hər halda hətta varsa bu, biz bunu ictimaiyyət olduq. Ona görə burada bir böyük dəyişiklik baş verməlidir. Bu dəyişiklik yenə deyirəm ki, olmalıdır. Biz indi o başqa bir məsələdir. Olmayacaqsa, yenə deyirəm ki, mənim onda dediklərim ki, belə ona nə qədər istəyir ki, qeyri-hökumət təşkilatı haqqında sizin hazırlanan qanuna müsbət dəyişikliklər əlavə edilsin, yaxud dəyişdirilsin? Bir o
deyir, o bir şey var, onun niyetini sorgulamak istemezdim, niyetini ne kadar. Ben çünkü, ama birçok görsenişler var, birçok meseleler var. Aslında elə yol haritasının hazırlanmasıyla bağlı vətəndaş cəmiyyətinə həval edilməsi, ondan sonra onunla bağlı təkliflər, ondan sonra bu milli fəaliyyət planı ilə bağlı tam açıq elan olunması və bu prosesə bütün vətəndaş cəmiyyətləri üçün o qapıların açıq olunması, bu prosesi iştirak etməsi məndə bu qənaətə gəlməyə əsas verir. Eyni zamanda siz baxın, son illərdə vətəndaş cəmiyyəti üzərində olan o belə deyək, təzyiqləri də biz o geniş miqyasda görmürük biz onu. Biz yenə də bu bütün bunlar vətəndaş cəmiyyətinin əməkdaşlığı. Yəni fəaliyyəti var mı ki bu təzyiq? Bəli, əlbəttə ki fəaliyyəti var. Siz o fəaliyyəti görmüşsünüz, o sizin günahınız. Siz sadəcə olaraq əgər eyni mən bir şey demişəm. Yox, yox, sizi tamamlamaq üçün deyirəm. Söhbət iki formada var da. Biri var ki baskılar həbslər səviyyəsində, ölkədən çıxış səviyyəsində, nə bilim travel banklar səviyyəsində, bank hesablarının doldurma səviyyəsində idisə, indi son 2017-dən sonra deyim də, QT sektorunda axırıncı dəfə səfərimizə Əziz Qaraşovoğlunun həbsindən sonra da, ya da qısa müddətli Natiq Cəfərlinin həbsindən sonra, bir də Turanı əlavə eləsək Mehman Əliyevin həbsindən, qısa müddətli həbsindən sonra bu prosesdə həbs dalğası dayandı. Sonra bir mərhələdə bir çox bank hesablarından üstlərini götürdü və Əl-Məmməd bəyin dediyi hamısından götürülmədi. Məsələn, Ayrex-inki törələdi. Ayrex o fərqli təşkil, onun biraz fərqli yaxşı. Olsun, bizim tərsiz olduğumuz üçün deyirəm. Amma buna görə də bir şeylər, əmlak üzərində bir həbsizat da yoxdur axı belə bir şey. Bu arada işimiz Avropa Mərkəzində kommunikasiya başlayıb. Deməli... O imkan var da, görürsünüz. Amma ümumi götürəndə baskı dayanıb, amma şərait nə qədər yaradılıb? Şərait daha çox necə yaradılıb? Mən bu çox sorğulanacaq bir məsələdir. Hətta elə məncə sizin tərəfinizdən də. Məsələn, yenə də qanundan kənar fəaliyyətə hansısa formada yaşıl işıq yandırılır. Onu qanun çərçivəyə salmırlar ki, sonra hansısa məqamda yenə onlardan yapışa bilsinlər. Bu çox təhlükəli şeydir. Məsələn, göz yumur ki, tutalım ki, X getsin, kontrakt servis kontrakt eləsin. Həmin o servis kontraktda normalda bu gedəcək, vergisini ödəyəcək və s. Burada bir problem yoxdur, bu hüquq çərçivəsində. Amma o bunu gəlir üçün mü elədi, yoxsa vətəndaş cəmiyyəti təşəbbüsü üçün elədi? Burada məqsəd fərqlidir. Amma o məqsədi bilə-bilə artıq imkan yaradır ki, ora getməsin, burada dursun. Yəni bir nevi burada o vətəndaş cəmiyyətinə gələn vəsaitin hardasa da 6% gəlir, bax, dövlət büdcəsinə vergi kimi gedir, məqsədə yönəlir. Bu özü, məsələn, buna məncə dolaylı olaraq göz yumaq, irəlidə yenə də əgər olmadı elə oldu belə düşüncəsi ilə qısqaçda saxlamaq üçün. Biz Əsgər bəy dedi, amma Avropa Komissiyasından, Avropa İttifaqından alınan qrantların miqyası genişlər. Xeyli sayda qrantlar verir. Bir təhsilə ilə 6 milyon qrant vermişdi, qrant. 6 milyon eurodan söhbət gedir. Qrant mı yoxsa bu şey? Qrant verilir. Qrantlar alır. Bəli, qeydiyyatdan da keçir. Bəli, müstəqil qeydiyyat. Orada biz, əgər orada həmin qrantların alınmasında həm xarici təşkilatlarla bağlı, xarici burada fəaliyyət göstərir. Onlarla bərabər yerli qeyri-hökumət təşkilatları da var. Müstəqil. Bunu Avropa, siz demək istəyirsiniz ki, Avropa İttifaqı hökumətin göstərişi ilə qrant verir. Siz onu demək istəyirsiniz. Avropa İttifaqı qrantı verdi Avropa İttifaqı. Mən bir şey deyim. Orada biraz ayrı da məqam var. Məsələn, Avropa İnstitutlarının bizim daha üz istəyirəm. Mən bir şey deyim. Bu mövzu açdı. Bunu tamamlayıb. Yəni, zaman elə sizin BBC-nin sahib olduğu İcazə verin. Böyük Britaniya. Xeyli qrant verir. Yox, məsələn, mahiyyəti o tərəfə demir. Avropa İttifaqının layihələrinin şərtləri nədir? Böyük layihələri icra etmə qabiliyyəti. Azərbaycanda vətəndaş cəmiyyəti institutlarında böyük layihəni son 3 illik backgroundunu verəndə, son 3 ildə 200 minlik qrant icra edən neçə dənə qeydi var? Yəni, bu yoxdur əslində, heç birinin rəsmi... Ondan əvvəlki illərdə nə qədə idi? Ondan əvvəlki illərdə var idi, bağlanmışdı. O qədər çox deyildi, ondan əvvəlki illərdə. Ondan var idi, məsələn, sizin təşkilat vardı, alırdı, başqası, məsələn, Ümid Rəhimoğlu alırdı, ondan sonra çox vardı belə təşkilatlar. İstər də bu bir tərəfdə vardı, məsələn, indi rəsmi qeydiyyatdan keçsin, keçməsin, Sülh Demokratiya İnstitutu vardı, nə bilim, Emin Hüseynov Reportörlər Azadlığı təşkilatı vardı, yəni belə baxanda internüs vardı, hansı ki, bugün iflic olmuş vəziyyətlə. Amma indi bilirsək, bu onların indi hal-hazırda... Kontrpart var, alır, bu böyük vəsaitində alır. İndi amma ölkə təşkilatı deyil, yəni xarici təşkilatlar. Şərq-qərb, onun ingilis dilində adını siz bilərsiniz, ingilis dillisiniz, o böyük bir
layihələr həyata keçirilir. Yenə partnyorlar ancaq xaricilərdirsə, burada yox, yerli institutlar. British Consul böyük layihələri var. Ziyarətin böyük layihələri var. Yəni mən sizə indi bir də başqa bir şey deyim. Yapon səfirliyi tərəfindən axırıncı 3 ildə mən indi bir ikisində bizim təşkilatda iştirak edib bütün qrantları qeyd aldım. Yəni böyük qrantlardan çəkdik. Yəni qrantlar qədər, yəni o hər hansı ki xarici ölkələr BMT-nin qrantları, yəni səfirliklər mövcud olan xarici ölkələr əvvəl də müəyyən qrant layihələrində iştirak edirdi, indi də iştirak edir. Söhbət xarici beynəlxalq təşkilatların bəli, o donorlar məsələn bir şeydir. Partnyor təşkilatlar olmaması məsələsi daralıb. Məsələn bir dəfə yox, bir dəfə yox, daralıb deyəndə biraz mən biraz buranın 3 nöqtə qoyuram. Daralıb biraz başqa. Həm də sizin də bunu Mən dedim ki, qanunvericilikdə qeydiyyatdan keçməlidir. Məsələn, mən sizə deyim. Kanada səfirliyi Azərbaycanda qrant verir. Yəni ölkə təxminində çox Kanada səfirliyi fəaliyyət göstərmir. Siz bunu müsaidin qrantları yetərincə böyük qrantlar verməkdədir. Davam etməkdədir. Verib ifadəsi bir faktoloji olaraq Ədliyyə Nazirliyi ortaya qoymuyor. Yəni Ədliyyə Nazirliyinin bugün özəlliyi yoxdur, sayılır. Yox, özəlliyi olmalıdır. Necə siz şəffaflıq qazanacağını təmsil edirsiniz? Siz birinci siz təqdim etməlisiniz ki, sən bilirsən ki, Ədliyyə Nazirliyi gəl bunu şəffaf edir. Yox, Ələsgər bəy, sən bilirsən ki, mən bunu hər zaman deyirəm və ən vacib məsələ şəffaflıq. Yəni müdafiə etməli deyilsiniz ki, onların özəlliyi yoxdur. Müdafiə kim elədi? Müdafiə. Mən dedim ki, bu qanun ver, mən qanun verici baxım. Nonsens, qanun vericiliyin belə deyək ki, təqdim edirəm qanunvericilik vəziyyət nədən ibarət? Siz biz istənilən məsələdə qanunverici istinad etməli ki, burada vəziyyət necədir? Burada biz də onu biz əlbəttə ki, şəffaflıq olmalıdır, hamısı önlüdür. Mənim əsas, bizim elə təşkilatın əsas fəaliyyəti odur ki, bütün sahələrdə şəffaflıq olsun. Yox, amma məsələ budur ki, sizin dediyiniz o saydığınız siyahılar ki, məsələn, Yaponiya verir, bu qədərdir, filan. Yəni, siz qədərini də bilmirsiniz. Mən bilirəm qədəri. Qədəri nə qədər bilirəm, hər şeyi qədərini bilirəm. Bunu parmağa çıxıya biləcəyimiz bir statistika, konkret olaraq qeydiyyatı göstərə biləcək. Bəli, mən sizə, Ədliyyə Nazirliyi tərəfindən açıqlanan məlumatı mən sizə, biz çünki sorğu vermişdik, almışıq ona görə, deyirəm. Onu sizə təqdim edə bilər. Təşəkkür edirəm, amma mən saytda da yayıram. Biz onu demişik, məlumatı vermişik. Saytda yayın, onların məktubu. Mən istəyirəm YouTube-da bizi izləyənlər, YouTube kanalımızda izləyənlər, izləyənlərə bildirim ki, onlar bizə öz suallarını, şərhlərini göndərə bilərlər. Bizim qonaqlarımız Vətəndaş Cəmiyyətinin təmsilçiləri Əli Məmməd Nuriyev və Ələsgər Məmmətlidir. Siz toxundunuz Prezidentin ictimai nəzarətlə bağlı çıxışlarına. Mən dedim ki, bununla bağlı mən soruşacağım. Bu ictimai nəzarət deyən kimi ağla Vətəndaş Cəmiyyəti gəlir. Çünki illərlə Azərbaycanda biz belə bir ictimai nəzarəti daha çox Vətəndaş Cəmiyyətinin media ilə yanaşı, həm də Vətəndaş Cəmiyyətinin ortaya qoyduğunu görmüşük. Bax, indi hazırda Prezident son çıxışlarında bu tezis daha çox vurgulanır. Niyə son vaxtlar tez-tez bu barədə danışmağa vadar eləyən nədir Prezidenti? Buyurun, Əsgər Bey, sizdə. Əsgər Bey, görsən, buyur, hər zaman, onları kimi. Məncə, bilirsiniz, dünyada bir legitim idarə etmə və legitim idarə etmənin qəbul olunma legitim çərçivəsi var. Bir də təbii ki, qeyri-legitim tanına bilən, yaxud da bu və digər formada mübahisəli idarə etmələr var. Azərbaycanın son illər adı çeşitli səviyyədə aşağı siyahlarda göstərilir. Bunun obyektiv səbəbləri də var. Məsələn, media azadlığında son yerlərdəyik. Eyni zamanda korrupsiyanın vəziyyətinə görə 126-cı yerdəyik. Müxtəlif indekslərdə gerdəyik. Və sözsüz ki, bu istər-istəməz hər bir idarə etmə səviyyəsində, məsələn, mənim səlahiyyətim çərçivəsindədirsə, bu işlərin bir çoxu və bu siyahı mən narahat etməlidir. Böyük ehtimalla prezidenti də narahat edən, bugünə qədər hər şey yolundadır deyən məmurların, onları da kənara atır ətrafında və yəqin ki, belə bir düşüncə buna gətirib çıxarır ki, əgər hər şey yolunda olsaydı, biz niyə bu qədər baskı alırdıq, beynəlxalq baskı, müxtəlif qurumlardan. İndi bunların kimsə deyə bilər, hamısı haqlı deyil, amma yenə də haqlı olan statistikalar da var. Və bunları bu aspektə götürəndə ortaya nə çıxır? Ortaya çıxır ki, deməli, bu dəyişməlidir. Deməli, bir problemlər var. Bunu dəyişmənin ən yaxşı yolu iki yol var. Biri, öz resursları ilə informasiyanı qəbul edir, qurumları vasitəsilə görür ki, burada problem var. Bir də bunun ən yaxşı yolu heç bir vəsait xərcləmədən Vətəndaş Cəmiyyəti və medianın nəzarəti ilə siz bilirsiniz ki, burada bir problem var. Və əslində dünyanın hər yerində media və Vətəndaş Cəmiyyəti institutları o ingiliscə watchdog funksiyası həyata keçirən ictimai nəzarətçilər. Və bunlar problemi görüb səs-küy salandan sonra
ya idarə etmə buna yönəlir, yaxud özəl sektor buna yönəlir, yaxud da digər sektorlar, vətəndaş cəmiyyəti, beynəlxalq qurumlar yönəlir, o problemi həll edir. Bu baxımdan prezidentin son çağırışlarında mən gördüyüm iki məqam var. Bir, bu ictimai nəzarət ona görə lazımdır ki, o məmur yeri gələndə onu aldatmasın. Yeri gələndə ona saxta hesabatlar təqdim eləməsin. Orada bu önəmlidir. İkinci önəmli məqam vətəndaşın, məncə çox önəmli tərəfi də budur, vətəndaşın məmnuniyyəti. Yəni vətəndaş məmnun olmazsa onu idarə edənlərdən, gedərək ondan uzaqlaşır və qopar bu ilişki, bu münasibət. Və bu çox təhlükəli yerlərə aparır. İdarə etməklə vətəndaş arasında böyük bir belə deyim də vakum boşluq yaranır və sonra biri-birindən yox, fərqli tərəflər kimi görünə bilirlər. Hansı hökumət güclüdür desək, onun arxasında güclü xalq dəstəyi olan hökumət güclüdür. Və güclü xalq dəstəyi olmaq nədir? Xalqın hər çağırışına, hər gördüyü bu və digər formada problemə reaksiya verə bilən çevik hökumət. Bunu da ən yaxşı formada kim eləyə bilər? İctimai nəzarət aparan media və ictimai qurum institutlar. Hansı ki onların bunun üçün əlavə vəsait dövlətdən getməyəcək, hökumətdən getməyəcək, büdcə yerindədir, amma problemləri göstərir, hətta yeri gələndə müəyyən lokal layihələrlə o problemlərin həllinə də dəstək verir. Məsələn, vətəndaş cəmiyyəti institutlarının xüsusən indi insan hüquqları sektoru da önəmlidir, amma kənd təsərrüfatı olsun, digər sektorlar, sosial sahələr olsun, çox sayda xırda layihələr ola bilər ki, bunlar hökumətin əli yetmədi və görmədi, amma önəmli və cəmiyyətdə bu pozitiv qarşılanacaq nəticələrə aparıb çıxaracaq həll yolları tapır. Bu baxımdan mən bunu da görürəm ki, prezident son çıxışlarını həm öz məmurlarına yönəlik bir təhdid olaraq ki, baxın, sizin haqqınızda çox tənqid gəlsə, artıq ilişkimiz qopacaq, çünki siz xidmət üçünsünüz, bunu davamlı deyir. İkinci bir məsələ də vətəndaşların məmnuniyyət məsələsidir. Buyurun, Əhməd bəy. Bilirsiniz, idarə etmənin fəlsəfəsinin dəyişməsi ilə bağlı biz mesajlar görürük. İdarə etmənin fəlsəfəsinin dəyişməsi bütövlükdə yaxşı idarə etməyə keçməyin ən mühüm elementi həm də ictimai nəzarətin gücləndirilməsidir. İctimai nəzarəti həyata keçirən subyekt kimdir? Əlbəttə ki, vətəndaş cəmiyyətinin üzvləri. Tərəfsiz, eyni zamanda ümumi marağı olan, amma fərdi marağı olmayan bir təsisat. Əlbəttə ki, son illərdə həm beynəlxalq təşkilatların hesabatları ilə bağlı məsələlər diqqət güclənir. Məsələn, elə ölkə başçı tərəfindən 2016-cı ildə beynəlxalq təşkilatların sahibkarlıq mühitinin yaxşılaşdırılması və beynəlxalq reytinglərdə vəziyyətimizin yaxşılaşması ilə bağlı bir fərman oldu. Beynəlxalq reytinglərdə vəziyyət nədən ibarətdir? Onu necə yaxşılaşdırmaq, hansı hərəkətlər etmək lazımdır? İslahatlar hansı istiqamətdə daha da dərinləşməlidir? Bunun nəticəsində mən səhv etmirəmsə 18 işçi qrup yaradılıb hal-hazırda və elə Dünya İqtisadi Forumunda Azərbaycanın bu mövqelərinin yaxşılaşması, digər reytinglərdə bilirsiniz ki, son 2 ildə 20 islahatçı ölkə sırasına daxil edilmiş. Bütün bunlar həm də həmin o aparılan, görülən işlərlə bağlı idi. Amma burada bir element həmişə tam olaraq özünü ifadə etmirdi. O da ictimai iştirakçılığın səviyyəsinin dərinləşməsidir. Bilirsiniz, dünyada bugün bu trend vardır. İctimai iştirakçılığın genişləndirilməsi. Yəni, bütün səviyyələrdə qəbul edilən qərarların da iştirak məsələsi. Təkcə dövlət orqanları yox, məmurlar yox, eyni zamanda vətəndaş cəmiyyəti, vətəndaş iştirakçılığı olmalıdır ki, o qərarlar daha keyfiyyətli olsun, o qərarlar daha sabit olsun, o qərarlar eyni zamanda hamının maraqlarını ifadə etmək gücünə malik olsunlar ki, gələcəkdə o siyasəti irəliləmək mümkün olsun. Başqa bir məsələ ondan bağlı idi ki, əlbəttə ki, həm Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi, Korrupsiya Komissiyası, digərləri bir çox faktları ortaya qoydular. Məlum oldu ki, dövlət büdcəsindən ayrılan vəsaitlərlə bağlı ciddi problem var. Burada şirtmələr vardır. Məlum oldu ki, burada kölgə iqtisadiyyatının inkişafı ilə bağlı çox geniş, belə deyək, ikili buğaltiriya və s. Yaxşı ki, indi Vergilər Nazirliyi də bir sıra bu istiqamətdə addımlar atılır, davam edir. Eyni zamanda indi İqtisadiyyat Nazirliyi də gömrükdə müəyyən nəticələr də ortaya qaldı. Dövlət büdcəsinə əlavə vəsaitlər daxil olmağa başladı. Məlum oldu ki, ayrı-ayrı məmurlar ümumiyyətlə özlərini tamam belə də ki, nəzarətsiz hesab edirlər, toxunulmaz hesab edirlər. Onlar yerlərdə özləri üçün çox belə deyək ki, geniş və əsassız gəlirlərə gəlirlərini daha da genişlər. Hətta iş o yerə gəlib çatmışdı ki, məşğulluq üçün dövlət büdcəsindən ayrılan vəsaitdə o 120 manat, 150 manat, 150 manatı onlar əl uzatmaq başlamışdır. Bunlar buna artıq heç bir şey. Amma burada nə idi? Problem nədən ibarətdir? Çünki vaxtında bu məlumatların çatdırılması ilə bağlı problem. Çünki dövlət orqanları nəzarəti
səmərəli effektli deyil bütün hallar. Dövlət orqanları bir sıra hallarda vəziyyəti gizlədirlər. Bir sıra hallarda hər şey yaxşı olmaq. Hətta prezident özü dedi ki, mənə gəlib deyirlər, yaxşıdır hər şey, yaxşıdır. Məlum oldu, yaxşı deyil işte. Heç də bütün məsələ. Və burada onda nə idi? Onda burada meydana çıxır. Kim eləyə bilər? Əlavə gözlər harda ola bilər? Dövlət qurumları, əlavə gözlər vətəndaş cəmiyyətinə, vətəndaş cəmiyyəti çünki bununla bağlı və yaxud həm büdcə heç vəsaiti lazımdır, ştat da lazım deyil. Amma məlumatlandırmaq, çatdırmaq, bunu vermək, problemləri qaldırmaq, eyni zamanda onların həlli yolları ilə bağlı da təkliflər vermək və həm də başqa bir məsələ bununla bağlı. Dövlət, bu cəmiyyəti ancaq elə düşünməməliyik ki, dövlət qurumları var, bunlarda da ancaq bütün təşəbbüslər. Bunlar hər şeyi görür, bütün. Elə deyil, cəmiyyət özü böyük bir potensiala malikdir. Sadəcə o potensialın aşkara çıxarılması ilə bağlı bir platformalara ehtiyac var. Bu platformalarda harada yarana bilər? Vətəndaş cəmiyyəti platformaları. O baxımdan, bax bu ilə bağlı, bu vətəndaş cəmiyyətinin nəzarətin güclədir. Könüllülüklə bağlı məsələ idi, bu illəri könüllülük ilə yəni. Bu vətəndaş cəmiyyətinin mühüm üstüdür. Üzr istəyirəm, yəni hər ikiniz əslində vurguladınız ki, vətəndaş cəmiyyətinə böyük ehtiyac var güclənməsinə. Ümumiyyətlə, İlham Əliyev bu ictimai nəzarəti istəməkdə nə qədər səmimi görünür? Çünki 2013-cü ilə qədər Azərbaycanda olduqca güclü, hökumətin bütün fəaliyyətini təftiş eləyən, təhlil eləyən, ortaya təkliflər qoyan, problemlərin həlli yollarını qoyan qeyri-hökumət təşkilatları var idi. Və həmin qeyri-hökumət təşkilatlarının fəaliyyətinin bugün zəiflədilməsi, yəni bir çox qeyri-hökumət təşkilatı rəhbərləri bunu bu cür ifadə edirlər, zəiflətməsi də elə bu hakimiyyətin dövründə hökumətin əli ilə təşəbbüsü ilə baş verdi. Bilirsiniz, bax, mən bilmirəm, siz həmin dövrün nə dərəcədə belə deyək, təhlil etmisiniz, bütün o belə hər şey belə. Sadəcə o dövrdə yaxşı şeylər də vardır, amma eyni zamanda qüsurlar da, nöqsanlar da olub. Heç o dövrdə ümumiyyətlə hökumətin vətəndaş cəmiyyətinə ehtiyacı vardı, hökumət gəlirlər, böyük gəlirlər vardı. O gəlirlərlə də çox rahat şəkildə hər şey həll edilirdi. Vətəndaş cəmiyyəti çox görünmürdü. Bir nə vətəndaş cəmiyyəti hansı təşəbbüsü o dövrlərdə qəbul edilib ki? Heç bir çətər, elə siz elə siz onu həmin dövrü də biz istənilən məsələdə bir obyektiv yanaşmırıq. Dövrləri şişirtmək olmaz. Ehtiyac var mı? Vətəndaş cəmiyyəti o zaman yəni heç görünmürdü onun xüsusi biri. Çünki rahat şəkildə. Yox, belə xüsusi bir indi həmin dövrdə bir dənə vətəndaş cəmiyyətinin nümayəndəsi, vətəndaş cəmiyyəti təşkilatının deyir ki, filan qərarı, filan qanunun dəyişməsində iştirak elədi. Bunu deyir, heç bir şey yoxdur. İctimai, baxın, ictimai gəlir radio haqqında qanunun veto olunması vətəndaş cəmiyyətinin təşəbbüsündən olub 2004-cü ildə. 2005-ci ildə ayrılıqda bütün bütövlükdə vətəndaş cəmiyyəti hazırlayan medya günüstü olub təqdim edib. Yox, medya günüstü hazırlamayıb onu. O hazırlama prosesində birinci çıxdı. İki versiyanı biz göndərmişik ATT-də, sonra bərabər ikinci layihə üzərində işləmişik. Yəni, ona görə də vardır, kifayət qədər çox var. Burada deyək ki, belə xüsusi, belə deyirəm ki, böyük bir dövlətin böyük bir ehtiyacı yoxdur o zaman. Hətta olasa da belə normal qəbul edir də bu da bir element gibi. Amma bu ehtiyacdan deyil bu. Amma hər zaman ehtiyacdan yaranır. İslahatlar nəyə görə zərurdur? İslahatlar ona görə zərurlu meydan, ona ehtiyac yaranır. Bu günləri indiki idarəetmə yaramırdı. İndiki idarəetməni dəyişmək lazımdır. Buna görə ehtiyac olmasa bir şey var. İnsan əskər bəyəcəyəm. Ona görə də. Çünki izləyicilərimizdən də sual gəlib, dadışan gəlib, onu çatdıracaq. Əskər bəy, buyurun, mənim o sualın cavabına ki. Sizin sual cavab olaraq deyim ki, burada 2013-cü ildəki iradə ilə 2020-ci ildəki iradə arasında nə fərq var və nə qədər səmimiyyət məsələsi? Əvvəla Prezidentin 2013-də də, 2020-də də qanunvericilik təşəbbüsü hüququ var qanunda. Yəni, hüquqi baxımdan konstitusion olaraq. Dolayısıyla, əgər Prezident istəsə ki, bu sektorda ciddi bir islahat eləsin, çağıracaq Əli Hüseynini, deyəcək ki, Əli müəllim, buyurun, bu layihəni aparıb parlamentə təqdim edeyim. Məsəl üçün deyirəm, mən burada ifadə eləməkdə biraz çünki o birinci layihəni də o təqdim eləmişdi, ona görə deyirəm. Yaxud da kimsə başqa bir deputat dedi ki, mənim təşəbbüsüm. Yəni, hər nə qədər olsa, yəni, komissiyan sədri kimi təqdimatı filan, stenoqramlarda o eləyib. İkinci bir məqam odur ki, burada, bəli, bugün əgər doğrudan da sistemli şəkildə deyiriksə ki, buna ehtiyac var, deməli, hətta 2013-də attığımız addımın pozitiv və negativ nəticələr daha çox olub ki, bundan dərs çıxarmaq istəyir. Yəni, bu o demək deyil ki, çevik idarə etmədə 2013-də qərarı 2020-də dəyişmək olmaz. Məncə, dəyişmək olar və hətta lazımdır da. Hətta buna islahat çərçivəsində yanaşıb və bunu bir islahatdır kimi təqdim edirsə, bunsuz olmaz. Hökmən bu olmalıdır və parlamentin ilk işi toplansa əgər, bilmirəm, seçki uğurla başa çatıb 83 millətvəkili səlahiyyət alsa 9 fevraldan sonra, ki orada da mənim şübhəm var, o 83-də ola bilsin, hələ olmadı.
ikinci təkrə seçkildir. Amma olarsa, o zaman çox net şəkildə ilk işlərindən biri bu olmalıdır. Bəli, ictimai nəzarəti nə gücləndirir? Bugünə qədər, məsələn, media siyasətini həyata keçirən, QT siyasətində nəzarət edən, ictimai institutlar nəzarət edən qurumda problem var. Bunu idarə etmədə dəyişdilər, icrada dəyişdilər bu problemi. Ələsənovu çıxardılar. Yerinə bunun indi hansı institut gətirib, necə gəldi, qoyuram bir kənara. Amma deməli, buradakı problemi çözmək üçün hüquqdan da əldə edəcək güc lazımdır. Bu, qanunvericilik təşəbbüsüdür. Eyni zamanda daha sonra burada məhz vətəndaş cəmiyyətinin gənc iştirakçılığı ilə alternativ nələr edə bilərin proqramı hazırlanmalıdır. Bəli, burada qismən Əl-Məhəmməd bəyin dediyi artıq hazırlanmış layihələr var bu açıq hökumətlə bağlı, amma bu indi kənar üçün deyək. Daxildə bizim özümüzün prioritetləri müəyyən edək. Sahələr üzrə, iqtisadi sektorda nələr lazımdır ictimai nəzarət üçün, vətəndaş cəmiyyətində, məhkəmə strukturunda, eyni zamanda idarə etmədə, yaxşı idarə etmə dünyanın bu saatlərin Avropa İttifaqının konstitusiyası aldığı bir maddədir. Yaxşı idarə etmə əgər bir dəyər olmasaydı, heç konstitusiyalara girməzdi də. Deməli, bunu təşviq edəcək şey də ictimai nəzarət. Əndi bizə sual bir izləyicimiz öz şərhini göndərib. Akşin Talıplı adlı izləyicimiz yazır ki, heç bir ölkədə deputatın əlində iki iş ola bilməz, amma bizim deputatlarda var, bir əldə iki iş tamamilə var. Tamamilə doğru deyir o. Və çox güman ki, yəni bu şəxs biznes qurmuş deputatlar, keçmiş deputatlar var. Ümumiyyətlər. Yəni mənim sualım belədir ki, yəni parlamentdəki deputatlar necə, yeni parlamentdəki deputatlar necə, gözləntinizə görə fərqlənəcəkmi, fərqli olacaqmı? Və ümumiyyətlə sualımı mən bitirim. Millət vəkillərinin biznes sahibi olması qanunla necə tənzimlənməlidir? Məni ümumiyyətlə düşündürmür ki, o dəyişəcək, dəyişmir. Məsələ burasındadır ki, konstitusiya var, platformada. Hakimiyyətin bölgüsü məsələsi var. Və ümumiyyətlə, eyni zamanda qadağalar var. Deputata nə qadağalar? Biznes fəaliyyətlə məşğul olmaq, ödənişli əməklə məşğul ola bilməz. Ona görə də biznesi var, gedib zəhmət çəkib biznesi, ya da ondan imtina etməlidir, idarəçiliyə verməlidir, gəlməlidir parlamentdə. Biznes demək, birmənalısıdır, icra hakimiyyətini işləyirsə, birmənalı surətdə o parlamentin üzvü olmamalıdır. Bu hakimiyyət bölgüsünün qarışdırılmasıdır, bu mənafələrin toxuşmasıdır, maraqların toxuşmasına gətirib çıxar. Bu ümumiyyətlə idarə etmədə bir xoşa gəlməz, o belə deyək, qeyri-effektli idarə etmədir. Və buna görə də bu birmənalı olmalıdır. Əgər mən yenə deyirəm ki, hansısa bir deputat eyni zamanda hansısa bir icra qurumunda çalışacaqsa və yaxud da ki, publik hüquqi şəxsə çalışacaqsa, bu da dövlət büdcəsindən bizə eyni şeydir. Və yaxud da biznes fəaliyyətindən məşğul olacaqsa, prezidentin səlam zamanı ilə vəzifə alır, olmaz, olmaz bu, olmaz. Qanun qadağan etmək mənalı olaraq, bəli, bir mənalı qadağan etmək, konstitusiyon normadır, bu qadağan etmək, sadəcə olaraq. Yeni parlament fərqli olacaq mı? Gözləntiniz nədir? Qısaca xahiş edirəm. Məncə ilk bu namizədlərin kateqoriyasına baxanda hal-hazırda prezidentin sərəncaminə vəzifə daşıyan dövlət komitəsi sədri də, eyni zamanda hansısa ictimai publik hüquqi şəxslərin rəhbərləri də namizəddir. Və böyük ehtimalla mənim gözləntim budur ki, seçki əgər doğrudan da bu islahat nəticəsi normal bir parlament düşünülürsə, əgərlə deyirəm, o zaman bunların qarşısına iki seçimdən biri qoyulacaq. Əgər bu qoyulmayacaqsa, o zaman zaten onda heç nə dəyişmir, köynəmək köynəməz. Söhbət həm də biznesdən gedir. Yəni, fərqi yoxdur, eyni şeydir. Yəni, sizin gözləntiniz nədir, yeni parlament fərqli olacaq? Mən onu düşünürəm ki, onu mənim üçün yenə də qanun əsasdır, konstitusiya əsasdır. Bu dəyişiklik baş verməlidir. Dəyişiklik baş verməyirsə, onda bu qədər, belə deyək ki, müzakirələr bu qədər ehtiyac yoxdur. İkinci, dəyişiklik olmalıdır. Əgər dəyişiklik baş verməsə, onda parlamentin ömür dozunu ola bilməz. Bu mümkün də deyil. O İkinci tərəfdən də yenə də bir mənalı surətdə deyirəm, icra hakimiyyətində, məhkəmə sistemində, nə bilim, biznesdə çalışan şəxslər seçim etməlidirlər. Ya orada qalmalıdırlar, ya da parlamentdə olmalıdır. Başqa variant yoxdur, başqa variant mümkünsüzdür. Bu konstitusiyon tələbidir, hər şeydən. Biz hər şeydən əvvəl konstitusiyaya hörmət etməliyik, qanunlara hörmət etməliyik, dövlətə qanun aliliyini hörmət etməliyik. Təşəkkür edirəm hər ikinizə gəldiyiniz üçün. Bizi izləyənlərə də təşəkkür edirəm, bizi izləyirdilər bu efir vaxtı. Və bir daha xatırlatmaq istəyirəm ki, qonaqlarımız Vətəndaş Cəmiyyətinin təmsilçiləri Əl-Məhəmməd Nuriyev və Ələsgər Məmmədlidir. Təşəkkür edirəm, sağ olun. Təşəkkür edirəm, sağ olun.